Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Deputat oğlunun adı yenə də qalmaqalda, milyonluq iş araşdırılır. Bakı Ağır Cinayətlər Məhkəməsində dələduzluqda təqsirləndirilən Elnur İbrahimovun cinayət işi üzrə məhkəmə iclası başlayıb. Hakim Rahib Salmanovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdirilib. Prosesdə zərər çəkmişlərdən Fərman Məmmədovun nümayəndəsi vəsadət qaldıraraq cinayət işi ilə tanış olmadığını bildirib. Vəkil deyib ki, müdafiə etdiyi Fərman Məmmədov istintaq dövründə təqsirləndirilən Elnur İbrahimovdan heç vaxt şikayətçi olmayıb. Onun şikayəti Həbib Axundovdandır. Müdafiə etdiyim şəxs deyir ki, bu iş üzrə Həbib Axundov təqsirləndirilməlidir. Məhkəmədə iştirak edən zərər çəkmiş Fərman Məmmədov da vəkilinin qaldırdığı vəsadətlə razı olduğunu qeyd edib. Növbəti proses mayın 31-də davam edəcək. Metroda gənc oğlan özünü qatarın altına atıb, qatarların hərəkətində gecikmə baş verib. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Nəsimi Paşayev bildirib ki, bugün səhər saat 09:25-də gənc oğlan özünü Həzzaslanov İçəri şəhər istiqamətində hərəkət edən qatarın yoluna atıb. Qurum rəsmisi qeyd edib ki, maşinistə qabaqcadan məlumat verilib və o qatarı saxlayıb. Qatar yolundakı gərginlik dayandırılıb və oğlan oradan çıxarılıb. Hazırda qatarların hərəkəti normal qaydada davam edir deyə Nəsimi Paşayev vurğulayıb. Nazirlik Lənkəranda direktorun müəllimi polisə şikayət etməsi ilə bağlı araşdırma aparır. Təhsil Nazirliyi Lənkəranda məktəb direktorunun müəllimdən polisə şikayət etməsi ilə bağlı araşdırmaya başlayıb. Təhsil Nazirliyi sözü gedən məsələ ilə bağlı araşdırma aparır. Xatırladaq ki, Lənkəran rayonu Gəgiran kənd tam orta məktəbin direktoru Ziyafəddin Cavadov məktəbin müəllimi Həbib Əlizadədən şagirdləri icazəsiz Bakıya ekskursiyaya apardığına görə polisə şikayət edib. Həbib Əlizadə bildirib ki, indiyədək görülən bütün tədbirlər Təhsil Nazirliyinin, Yerli Təhsil İdarəsinin icazəsi ilə həyata keçirilib. 1000 manat verib sürücülük vəsiqəsi aldıq. Baş redaktordan generala şok ittihamlar. Mətbuat Şurası İdarə Heyətinin keçmiş üzvü, Paralel qəzetinin baş redaktoru Tapdıq Abbas, Baş Dövlət Yol Polisi İdarəsinin rəhbərliyinə qarşı sərt ittihamlar rəli sürüb. Baş redaktor Facebookda paylaşdığı Respublika Dövlət Yol Polisinin inzibati binasında açıq rüşvət yığılır adlı yazısında rəhbəri olduğu qəzetin adı çəkilməyən əməkdaşından 1000 manat rüşvət alındığını iddia edib. Baş redaktor yazır ki, əməkdaşının sürücülük vəsiqəsi əldə etməsinə nail olmaq üçün bütün normal vasitələrdən, o cümlədən Mətbuat Şurasının sədri Əflatun Amaşovun köməkliyindən də istifadə edib. Lakin nəticəsi olmayıb. Məşhur xəstəxanada həkimlərin kütləvi ixtisarı başlayıb. Grand Hospital bağlanır. Artıq Grand Hospital yoxdur, Ege Hospital var və olmayan bir hospital haqqında nə danışaq? Bu sözləri kütləvi ixtisarlarla bağlı gündəmə gələn Grand Hospitalın mətbuat katibi Türkan Məmmədli deyib. Onun sözlərinə görə, klinikadakı həkimlər yeni rəhbərliklə aralarında razılaşma ilə işdən ayrılıblar. Həmin həkimlərin yerinə isə Türkiyənin Ege Hospitalının həkimləri gəlib. Amma xəstəxanada yerli həkimlər də çalışacaq deyə Türkan Məmmədli məsələyə aydınlıq gətirib. Özəl klinika rəhbərliyinə Yalçın adlı Türkiyə vətəndaşı olan yeni direktor gətirilib. Bundan sonra klinika həkimləri kütləvi şəkildə işdən çıxarılmağa başlanılıb. Türkan Məmmədli bu məsələyə də aydınlıq gətirdi. O bildirdi ki, həkimlər işdən qarşılıqlı razılaşma yolu ilə çıxıblar. Ona görə də hər hansı bir kompensasiyadan söhbət gedə bilməz. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.